İndilik millətin vətəndaşına, millətin insanına sahib çıxmağı hesab edirəm. Yalandan bağırmağı yox, mən milliyəm, sən antimilli. Biz bu dövləti insanına görə sevirik. Coğrafiyasına görə, yerinin daşına, suxuruna, qayasına, yerin altının üstünün sərvətinə görə sevmirik. Dağıstanla bizim aramızda bir məxtil var. Faunası da eynidir, florası da eynidir, geoloji suxurları da eynidir. Üstü də altı deyinidir, amma biz oranı sevmirik, biz bu tərəf sevirik, niyə bilirsinizmi? Bura mənim insanımdır, burada mənim insanım yaşayır. Məişəti, doğmalığı, yaxınlığı, mənlə hər şey olan bir insandır, o mənim insanımdır, ona görə sevirik. Yox, yerin yaxşılığına görə sevişsəydik, Azərbaycanın əksər rayonlarının gerək heç sevmiyidik, yayda istisinə, qışda palçığına durmaq olmur, gedib Avropanı sevək də. Demək ki, insana görə, oradakı insan mənimdir, ona görə sevirik oranı. Sən mənim insanıma niyə zülüm edirsən?